Elvin İmamaliyev rayonda ən gənc direktor kimi tanınır. Yüzlərlə şagirdlərə vətənpərvərlik, vətəni sevməyi öyrədir. Hə, amma intası atamız iki medal alıb. Atanızın medalı çoxdur əslində. Elvin İmamaliyev Yeni Azərbaycan Partiyasının Ağstafa rayon şöbəsinin Gənclər Birliyinin sədri idi. Xalqına, yeni yetmələrinə, oğullarına bir kişilik rəmzi oldu atanız. Dedi ki, bizə kişi kimi yaşamaq lazımdır. İnşallah, sən nə gözəl kişisən belə. Atan haqqında nələr danışacaqsan yoldaşlarla? Dedim ki, tamam, fəxətdirəm. Alilər və sonu canlısan Azərbaycan, Azərbaycan əl çalın. Əl çalın. Salam dostlar, hər birinizi ekran başında yenidən xoş gördük. Günümüzdə Azərbaycan tarixinə yeni səhifələr yazıldı. Azərbaycanın 44 günlük müharibəsində silahlara sarılan vətəndaşlarımız, igid oğullarımız Azərbaycan tarixinə öz adlarını qanla yazdılar. 60-dan çox viran qalmış yurdumuzu, torpaqlarımızın bölgələrini, Qarabağımızı mənfur düşməndən azad etdilər. Onlar həm də 1-ci Qarabağ müharibəsində istər hərbi, İstər mülkü şəhidlərimizin qisasını aldılar. Gün gələcək ki, qəhrəmanlarımız haqqında dərsliklərdə söhbətlər, dastanlar, romanlar yazılacaq və Azərbaycanın gələcək gənc evlatları, şagirdləri bu qəhrəmanlarımızla daha yaxından tanış olacaqlar. Nə qədər zaman keçsə belə, biz bizi azad edənləri heç zaman unutmayacağıq. Bugün isə mən belə qəhrəmanlarımızdan biri Elvin İmam Əliyevin ünvanına üst tutacağım. Çünki bu ünvanda Şəhidimizin iki oğul evladı böyüyür. Elvin müəllim, bəli, müəllim, hətta məktəb direktoru. Bugünə qədər bir çox nailiyyətlər əldə etmiş Elvin müəllim bütün uğurlarını həyatda göstərdiyi kimi öz şücayətini döyüş bölgəsində də göstərə bilmişdir. Haqqında söhbət açacağımız Elvin müəllim 1989-cu ilin may ayının 9-unda Ağstafanın Qırlı kəndində anadan olur. İgidimiz orta məktəb bitirdikdən sonra Azərbaycan Dillər Universitetində fransız dili müəllimliyi ixtisası üzrə təhsil alır. 2012-ci ildə müəllimlərin işə qəbulu üzrə imtahanda böyük nəticələr qazanaraq Ağstafanın Qırlı kəndində orta məktəbdə müəllim kimi fəaliyyətə başlayır. 2019-cu ildə direktorların işə qəbulu müsabiqəsində yüksək nəticə qazanaraq Ağstafa şəhər bir saylı tam orta məktəbinin direktor vəzifəsinə təyin olunur. Elvin İmamaliyev rayonda ən gənc direktor kimi tanınır. Bundan başqa Elvin İmamaliyev Yeni Azərbaycan Partiyasının Ağstafa rayon şöbəsinin Gənclər Birliyinin sədri idi. Hətta Kəpəz televiziyasının nəzdində yayımlanan Uğur Sənsən verilişinin qonağı da olmuşdu. Şəhidimiz o zaman öz uğurlarından o qədər gözəl danışmışdır ki, bu günə qədər də yaddaşımızdan silinməyib. 2010-2011-ci ildə Azərbaycan Respublikasının silahlı qüvvələrində həqiqi hərbi xidmətdə qulluq edir. Bəli dostlar, igidimiz 2020-ci il sentyabr ayının 29-unda qeyri-ixtiyari olaraq bütün Azərbaycan igidləri kimi silaha sarılır. Hətta direktor vəzifəliyini, hətta Yeni Azərbaycan Partiyasında Gənclər Birliyinin sədri olaraq bütün işlərini dayandırır, döyüşə yollanır. Sentyabr ayının 29-u hərbi paltarını əyninə geyinir. Füzulinin, Cəbrayilin, Şuşanın azad olunmasında böyük şücaət göstərir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 15-i, 12-ci ay 2020-ci il tarixli qərarına əsasən Elvin İmam Əliyev vətən uğrunda, Şuşanın azadlığı uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunur. Belə bir qəhrəmanımızı tanımaq və onun evlatlarını dostlarıma tanıtmaq üçün məhz bu ünvana yola düşürəm. Əlbəttə, bu addımı atmasaydım, özümü günahkar bilərdim. Salam dostlar. Hə. Nətərsiz? Yaxşıyım. Ay maşallah, lap yaxşı olun. Sizinlə həm söhbət olmaq mənim üçün həm ağır, həm çətin, həm həyəcanlı, həm də çox qürur vericidir. Nəyə görə bilirsinizmi? Nəsə? Bilmirsən? Amma mən deyim bil. Çünki siz bizim çox böyük qəhrəmanımızın oğlusuz. Hər ikiniz bizim üçün çox dəyərlisiz. Dostlar, Elvin İmamaliyevin oğlu Təyyar və Tunar. Təyyar və Tunar igidimizin evlatlarıdır. Və bu ocaqda, bu ailədə böyüyürlər.
Belə ilk gəlişimdə Təyyar və Tunarın sinəsində olan qəhrəman ata sözlərini oxudum. Bu günləri Təyyar və Tunarın yaşı az olsa da bir qəhrəman atanın oğlanları olduğunu çox gözəl hiss edirlər. Və görək, Təyyar öz atası haqqında bizə nə danışa biləcək. Təbii ki, Elvin müəllim haqqında biraz sizə bəhs etdim. Abidəsi qarşısında, rəhbərlik etdiyi məktəbin qarşısında. Elvin müəllim haqqında nə qədər danışsaq da bitməz və tükənməzdir. Doğrudan da çox böyük uğurlara, nailiyyətlərə imza atmış bu igidimiz ailəsində də bir qəhrəman ata kimi sevilirdi. Təyyar, istəyərdim ki, atanla bağlı bir xatirə danışasan. Yadında qalan nə var? Atamla fəxr edirəm. Atam qəhrəman atasıdır. Atan qəhrəman atasıdır, həm də qəhrəmandır. Onun qəhrəman oğlanları da sizsiz, eləmi? Atı ilə çox gözəl oynar, oynuyor. Ata bizi parka aparırdı. Parka mı aparırdı sizi? Hansı parka aparırdı? Belə heyvanlar parkına. Heyvanlar parkına. Haa, çox gözəl. Və sən hansı heyvanları xoşlayırsan? Ən çox orada hansı heyvanlara baxırdın? Zorurdum. Bütün heyvanlar hamısı çox qorxulu heyvanlardır. Çox qorxulu heyvanlar idi. Məsələn, hansılar idi səni qorxudan? Ayı. Ayı. Bəs o park haradadır, biz də gedək ora. Ora mı? Bax, bir Gəncədədir. Gəncədədir? Haa, sizi Gəncəyə aparırdı. Gəncəyə. Bəs nə vaxt aparıb sizi Gəncəyə? Mən hiç görməmişim. Ayı çıxmışdı o Gəncədə. Ayı çıxmışdı? Hə. Haradan? Oradan. Zooparkdan? Hə. Ora bir yer idi. Bir sağ yerdi var idi, bir sol yer var idi. Babam maşını sağ yerə sürürdü. Atam maşını sağ yerə sürürdü. Bəhşi heyvanlar da oradaydılar, eləmi? Bəs atanız sizə bir oğlanları kimi nə deyərdi həmişə, nə tapşırardı? Deyərdi ki, sizin adınızı Təyyar atına qoyacam. Sizin özünüzə deyirdi onu? Deyirdi, mən qoymuşam sizin adınızı? Bəs sizə nə tapşırardı ümumiyyətcə? Mamamızın sözünə bax deyirdi. Deyirdi, ananızın sözünə baxın. Elə mi? Hə. Onda belə çıxır ki, siz çox şuluq olubsuz da, ona görə atan elə deyirmiş sizə, elə mi? Hə. Şuluq olubsan, boyunlarısı, birinci səfərdir görürəm ki, şuluq olamadım, öz boyunları ki, mən şuluqam. Amma halal olsun sənə, mərd oğlansan. Tunar, amma mən görürəm ki, Təyyar sakitdir, Tunar şuluqdur. Heç olurmu ki, dalaşırsınız iki qardaş? Tunar, mən yarı yerdə oturamda mənə ağlayır. Necə edir? Ağlayır. Harada oturanda? Biz yerdə, divanın yarın yanında yatanda ağlayır. Niyə ağlayır bəs? Elə. Deyir ki, yerimdən qaç. Hə, onun yeridir ona görə. Və sən nə edirsən onda? Mən də yerindən qaçmıram. Qaçmırsan. Onda da dalaşırsınız da təbii ki. Elə mi? Və sən böyüksən axı, gərək onu dediyini edir. Tunar da mən qolumdan çişdiyi balaca olduğu üçün. Hə, çişdiyir sənin qolunu. Döyə bilmir də, səni çişdiyir. Deyəmir. Düz deyir Tunar? Hə, düz deyirəm. Bəs nə gedib anana demirsən ki, gəlsin, Təyyarı oradan qaldırsın, sən yatasan öz yerində. Onu çişdiyirsən. Baxım, hələ dişlərin var sənin. Dişlərinə baxın, dişlərinə göstər görüm. Ay Allah, dişləri də özdə necə dişlərdir, ha. Sən qolunda iz qalır o sən qolunu dişləyəndə? Hə, qalır. Bildim, onları bildim. Onlarla, hə, bilirəm, dişlərin əladır. Qaqanı dişləyirsən, qaqan sənə nə eləyir? Qaqan mənə dişləyir. İntası dişləyəndə də ağlayıram mən. Sən ağlayırsan da, o məlum məsələdir, onu bilirəm. Mən də dişləsələr ağlayıram da. Sonra mən dişləyəndə ağlayıram ki, mamam qalsın, Tunara aparsın yanıma. Hə, sən səs görürsən ki, mama gəlsin, Tunara aparsın sənin yanında. Bəs mama nə eləyir, gəlir? Gəlir. Gəlir. Gəlir, aparır onu. Bəs atanız sizə tapşırmayıb ki, şuluqluq eləməyin, ananızın sözünə baxın, dalaşmayın. Tapşırır. Aha, tapşırır. Bəs siz o tapşırığı niyə yerinə yetirmirsiniz? Yerinə yetiririk, amma yerimdə oturanda Tuna onun sözünə baxmayar. Oturmaq istəyirdim, intası burada otururdum, intası divan diramı bizdə idi. Tuna da orada oturmuşdur, durdu, sonra getdim, oturdum.
Əla, çok güzel. Çok güzel deyirsən her şeyi. O kadar hoşuma gelir, güzel izah edirsən. Mən səni başa düşürüm haradasa. Bəs bahçıya gedirsiniz də bir yerdə? Gedirdik. Ama xəstələndik, getmədi. Mamamız qoymadı. Hə, arada xəstələndiniz, getmədiniz. İndi getmirsiniz hal-hazırda. Yox. Ama gedən vaxtlarınızda çox olub, düzdür mü? İndi böyüyürüm, məktəbə gedəcəyiz. Böyük məktəbə gedəcəksiniz. Bəs bahçada ümumiyyətcə gedəndə sizə nə öyrədir oradakı müəllimlər? Müəllimlər mi? Hə. Orada öyrədir ki, bax, məni dinin, saxla, yəqəmə sayın. Nə? Rəqəmlər. Rəqəmləri sayın. Hı. Neçəyə qədər saya bilirsən? Mən sayam bilirəm. Neçəyə qədər? A. Oğlum, o hərf deyil, rəqəm deyil. Yaxşı, hərfləri say. A. Aha. Mi, t, a, c, c-yə qədər saya bilirsən. C-yə qədər saya bilirsən. Amma əsas A hərfini bilirsən, də? Ayam. Haycan. Ayam. Nə deyil? Dunar, bəs sən nə bilirsən? Danışmırsan məndən heç. Sən ancaq belliyəsən də. Yəni deməksən ki, mən də dişləyərsən. Mən istər çox ağır. Onun istər çox. Mən istərim dəmirdi. Dəmirdi dişləri. Hə, kimi əlini dişləsə, onun dişləri əllərə bir saat qoyar. Onda tək səni dişləmir bu. Mən dişləyir. Bəs sonra kimi dişləyir? Dişlər mənim dişləyəndə dişləri qırırım eləcə. Dəmir kimidir də, özü də deyir ki, mənim dişlərim dəmirdir. Mən yoruma çıxanda mamam darəqasına dişlərim çıxırdı, sonra darəqa qırılmışdı dişlərim mənim. Dişin darəqaya dəymişdi, darəqa qırılmışdı. Hə. Və darəqa haradaydı, mamanın əlində? Hə. Hə. Və sənin dişlərində bir şey olmadı ki? Yox. Onda sənin də dişlərin möhkəmdir də. Tunar. Bahçıya gedirsiniz də dediniz, danışdıq bunu. Nə öyrənirsiniz? Şeir öyrətməlidirlər sizə mütləq. Bildiyiniz bir şeir var? El bilirsən, mənimsən, yurdum, yuvam, əsgərimsən, anam doğula, vətənimsən, alilər və sonu canlısan, Azərbaycan, Azərbaycan, əl çalın. Əl çalın. Əl çalın. Əl çalın dostlar, siz də əl çalın. Çünki Təyyar gözəl bir şeir dedi. Və sənə əl çalım deməyə kim öyrədirdi, Təyyar? O şeirdən başqa müəllim öyrətmişdi. Müəllim şeirdən başqa onu da öyrətmişdi ki, Təyyara əl çalın, eləmi? Hı. Təyyar, bax, belə bir şey var sizin yaxanızda, bir parça var. Üzərinə hərflərlə sözlər yazılır. Nə deməkdir o? Yazılır ki, atamız nəfərdir, atamız qəhrəman atasıdır. Qəhrəman atadır. Bəs atana niyə qəhrəman deyirlər, bilirsən? Elə. Niyə? Deyirlər ki, çünki mənim atam qəhrəman atasıdır. Erməniləri öldürüb deyə. Erməniləri öldürüb deyə, atan qəhrəman atadır. Çox gözəl deyirsən, düzdür. Sən atan həm də erməniləri öldürməyib. Öldürməkdən başqa bizim gələcəkdə yaşaya biləcəyimiz, gəzə biləcəyimiz, çox uzun illər həsrətini çəkdiyimiz Qarabağımızı azad edib. Atan ondan öncə yüzlərlə şagirdlərə vətənpərvərlik, vətəni sevməyi öyrədir. Hə, amma intəsib atamız iki medal alıb. Atanızın medalı çoxdur əslində. Hə. İki deyil, siz sadəcə ikisini görmüsünüz. Atanızın çox medalları var. Hə. Atanızın bilirsən neçə medalı var? İki. Milyonlarla medalı var. Çünki bizim Azərbaycan xalqının hər bir vətəndaşı atanızın qarşısında baş əyir. Hı. Hər bir insan bir medala bərabərdir. Onlar bizim qəhrəmanlarımızdır, atan və atan kimiləri. Siz də o qəhrəmanın oğullarısınız. Bəs siz böyüyəndə kim olmaq istərdiniz? Mən doktor. Doktor olmaq istəyirsən. Bəs necə doktor? Yəni, doktorlar cürbəcürdür, həkimlər cürbəcürdür. Sən nə həkim olmaq istəyirsən? Mən hamı xəstələri müalicə eləmək. Can həkimi. Hı. Belə deyək. Bəs sən Tunar? Mən polis. Sən polis. Bəs niyə polis olmaq istəyirsən? Polisdən adamları tutur. Hansı adamları tuturlar polisdən? Oğru adamları. Oğru adamları. Oğurları. Sən də oğruları tutmaq istəyirsən? Yox, mən tutmayacağım. Mən hamı müalicə eləyəcəm. Sən müalicə eləyəcəksən? Hə, xəstələri müalicə edəcəksən, onun da işi polis işi olduğuna görə oğruları tutacaq da, hə? Çox da gözəl eləyəcək.
Təyyar, atan sizə nə deyirdi ümumiyyətcə? Necə yaşamaq lazımdır, necə oğlan olmaq lazımdır, necə kişi olmaq lazımdır? Bu haqda nə deyirdi atanız sizə? Mənim məlumatım var ki, bu haqda sizə sözlər deyərmiş, tapşırıqlar verərmiş. Nə deyirdi? Dedi ki, bizə kişi kimi yaşamaq lazımdır. Uşallah, sən nə gözəl kişisən belə. Deyirdi ki, sən kişi kimi yaşamaq lazımdır. Hə. Amma atanız da çox məğrur kişi kimi yaşadı yəni. Məğrur kişi kimi yaşadı. Bir kişilik rəmzi oldu Azərbaycanın bütün xalqına, yeni yetmələrinə, oğullarına bir kişilik rəmzi oldu atanız. Və o cürdə qalır bizim nəzərimizdə təyyar. Hə. Atan çox böyük bir kişi idi. Atanın medalları var dedin. Hə. Necə bir medallardı? Medalları görmüsən mi sən? Qədər vidadim, əlimə dursan, 1, 2, 4, 3, 3. Sonra da 4. 4. 4 medalı var. Bəs atana niyə veriblər o medalları, bilirsən mi? Atamızı xilas edib, ermənilərdən. Ona görə də atana medal veriblər. Hə. Amma atan bu medalları qanı canı bahasına alıb, onu da bilirsən də? Hə, biliyəm. Yəni, bunu hər kəs edə bilməz. Hər kəsin işi deyil. Bilməz. Hər kəs bacaracağı bir iş deyil. Atanın bacardığı bu iş ki var, bu qəhrəmanlıq var. Onu hər kəs bacarmır. Sən ona görə həmişə fəxr eləməlisən ki, belə bir atanın oğlusun. Sən də Tunarda. Tunarda. Siz, bu alə, sizin aləniz qəhrəman bir iqidin aləsidir. Mən hətta atanın döyüş yoldaşı olan bir qazimizdən belə bir məlumat almışam ki, Xankəndidə qəhrəmanımızın şəhidlik günündən bir gün öncə döyüşlər zamanı qazimizin öz dili ilə desək belə deyirdi ki, ağır yaralandım. Asfaltın tam ortasında qalmışdım. Hamı yanımdan keçib gedirdi. Məndənsə çox güclü qan axırdı. Heç kim ayaq saxlamırdı. Çünki tapşırığı hər kəs yerinə yetirməyə borçluydu. Mənfur düşmənin atdığı güllələr, mərmilər yağış kimi yağırdı. Və dostlarım mənim qanımın daha çox axdığını görüb məndən ötüb keçirdilər. Şəhid olacağımı düşünürdülər. Amma bu anda Elvin müəllim mənə yaxınlaşdı. Əyilib məni bərk qucaqladı. Mən nə qədər təkid etsəm də ki, Elvin müəllim, siz gedin. Mən onsuz da öləcəyəm. Amma o məni buraxmadı. Və belə bir təkan verici söz dedi. Məndən bərk-bərk yapış. Biz ikimiz də Allahın köməkliyi ilə buradan sağ-salama çıxacaq. Bəli, Elvin müəllim öz dediyi əməli başa çatdırır. Sözünü tutur, 150 metr öz ayağı yaralı olsa belə axsıya-axsıya qazimizi döyüş meydanından çıxarır və yaxınlaşır bir çox əskərlərimizə qarşı və əskərlərimizə çatır. Bu əskərlər özü də axstafalı olurlar. Elvin müəllim yaralı qazimizi əskərlərə təhvil verir, döyüşün qızğın gedən nöqtəsinə dönür və sabahı gün Elvin müəllim döyüşdə şəhid olur. Belə deyir qazimiz, mən həyatımda onun kimi mərd insan görməmişdim. Mərdlik dastanlara, yollara, kitablara sığmayan bir varlıqdır, bir həqiqətdir. Baxın, biz sadəcə Elvin müəllimin döyüş meydanında yağış kimi yağan güllələr altında öz döyüşçü yoldaşına, silahdaşına etdiyi mərdlikdən danışdıq. Amma onun haqqında danışdığımız bu mərdlik, onun mərdliyi haqqında olan sadəcə bircə zərrə idi. Hələ bilmədiyimiz çox şeylər var, əziz dostlar. Bəs vətən müharibəsinə yollanarkən sizə nələri dedi atanız? Atam, mamamız dedi ki, sözünə baxın mamamızın. Hər gün sizin yanınızda olacam. Hə, o sizin hər gün yanınızdadır. Yəni, hər gün gəlir sizin yanınıza. Döyüşlər vaxtı heç sizinlə danışırdı mı atan? Danışırdı. Nə danışırdı, sənə nə deyirdi? Mamama, qardaşım mənə tapşırırdı. Ananla qardaşın sənə tapşırırdı atan? Hı. Sən böyük oğlansan da ona görə. Hə. Çünki sən də bu ailənin artıq bir kişisisən. Yəni atandan sonra sən də qardaşın da davamçısız. Gələcəkdə məktəbə gedəndə artıq böyük məktəbə gedəcəksən, orta məktəbə. Atan haqqında nələr danışacaqsan yoldaşlarına? Deyəcəm ki, atam onu fəxr edirəm. Atam qəhrəman atasıdır. Sən fəxr etməlisən atandan. Ancaq sən atan kimi insanlardan biz fəxr edəcəyik bir ömür boyunca.
Bəs belə bir söz deyim. Bizi indi dostlarımız izləyir. Səni yaşda, səndən biraz böyüklər. Çox dostlarımız var. Sən o dostlara nə demək istərdin? Qardaşımla, atamızla qəhrəman olacağız. Atanız kimi qəhrəman olacaqsınız? Hə. Siz onsuz da qəhrəman olacaqsınız. Əgər həkim, polis olsanız, olmasanız belə, siz bir qəhrəmanın oğlu kimi qəhrəmansınız. Mən yemək yiyirəm, tuna yiyir. Onda tez böyüyəcəksiniz. Çox yemək lazım ki, tez böyüyəsiniz. Həm ananıza kömək olasınız, həm sən Tunarı da böyütməlisən, o səndən kiçikdir, ona da kömək olmalısın, həm də özün böyüməlisən. Bəli dostlar, qəhrəman atanın davamçıları da qəhrəman hisslərlə yaşayırlar və qəhrəman olmaq istəyirlər əslində. Biri polis kimi, biri həkim kimi. Əgər yaxşı bir həkim olub, bir insanın həyatını xilas etsən, təbii ki, qəhrəmansan. Yaxşı bir polis olub, yaxşıları cinayətkarlardan qorusan, yenə qəhrəmansan. Qəhrəmanlıq insanın qanından, canından gəlir. Məhz Elvin müəllimin oğlanları da onun qəhrəmanlığından qırağda qalmayıblar. Onun nəfəsi ilə, onun qanı ilə, onun tərbiyəsi ilə, sözləri ilə, sığalı ilə, tumarı ilə bu yaşa çatan oğulları bax elə bu yaşda da qəhrəmanlıqdan danışırlar. Biz hamımız bu dünyaya dərs almağa, öyrənməyə və öyrətməyə gəlirik. Bugün onu öyrəndik ki, Azərbaycan güclü dövlətdir, onun güclü ordusu var və onun yenilməz oğulları, xalqı, milləti var. Bax, Təyyar da mənim sözümü təsdiqləyir, oğulları var. Təyyar da, Tunar da belə oğullardan olacaqlar. Təyyar və Tunar atalarının yolunu davam etdirəcəklər. Ataları kimi qəhrəman, ataları kimi mərd, ataları kimi sabadlı böyüyəcəklər. Elə bugün bizə söz verirlər. Amma mən bir şey arzu eləmək istəyirəm. Qoy Təyyar da, Tunar da və bütün şəhidlərimizin evlatları ataları kimi döyüşərək qəhrəman olmasınlar. Onlar atalarının onlara miras qoyub getdiyi, azad etdiyi bu torpaqları, bu ölkəni firavanlıqla, gözəlliklə bəziyərək və bu ölkəni dirçəldərək qəhrəman olsunlar. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm.